Bu Türkiye'de İstanbul'da parkta veren Azerbaycan arvatları, blokta veren Azerbaycan arvatları. Bunlar niye özün belə cırır qışqırır? Tayyip, Tayyip, Recep Tayyip, Erdoğan. Ay Erdoğan siksin sizi. Siz cemaatin siyasetiyle ne işiniz var ki? Sizin Türkiye'nin siyasetiyle ne işiniz var ki? Türk'ün özleri bilirler. Öz işleridir, şahsi işleridir. Onların siyasetidir, onların partiyasıdır. Özü bilir. Sizin götünüz var. Gəlin burada əl qatın özünüzə. Gəlin baxın görün. Sütün litrəsi 5 manat 6 manat arasıdır mağazında. Ətin kilosu 20 manatadır. Yumurtanın ev yumurtasının bir dənə giləsi 50 qəpik 60 qəpiyədir. Yağ qalxıb, çay qalxıb, çörək qalxıb. Hər şeyi qaldırıblar. Pensiyanı da verir 62 yaşında. Daş takas vermek için. Eğer o ona gelin burada şehrini çıxın İlhamın qabağına götünüz var. Çıxın Mehribanın qabağına. Gelin dünyanın Allah şükürün 6-7 tane villası var. Gelin durun o villanın qabağında. Deyin ay kardeş. Ay mümin Allah şükür. Ay adın da Allah şükürlendi. Allah senin yanına alsın denen. Deyin de niye demişsiniz ki? Kimden korkursunuz ki? Neyin polis sana ki? 2 gün saxlayacak bırakacak evde. Öldürmeyecekler ki seni. Neyinəcəklər ki sənə polis? Sənə neyinəcək ki hökumət? Sən hökumət adamıdır. O, mən də burada doğulmuşam. Bura mənim torpağımdır. Bura mənim torpağımdır. Mən Bakıda doğulmuşam. Radiosa qorun Baku. Bura mənim torpağımdır. Bura mənim vətənimdir. Başa düşürsən? Mən öz vətənimdə öz haqqımı tələb edirəm. Mən acam bu dəqiqə. Mənim burada heç kimim yoxdur. Ata ölüb, qardaş ölüb, didərgin qadı Rusiyada. Ana ölüb gedib. Bir dənə yetimim var, o da İstanbulda evlidir. Nəvəm var, o da türkdür. O 2 nəfər olmasa mən burada acından ölərəm. Onlar olmasa mən burada ya gərək oğru olasan, ya gərək qəhvə olasan burada yaşamaq üçün. 2 dənə yol seçəsən. Mən kimi bayivik gərək oğru olsun, mıraçların, şakalların pulunu alıb yesin, yetim haqqı yiyənlərin. Ya da gərək fahişə olasan, oravı, buravı şişirdəsən ki, gedib 5 maaş çörəyinin dalınca düşəsən. İndi axır zamanlarda heç qadınlara da baxan yoxdur. Kişilər hamısı məmə düzəldi, daşaqların kəsiblər, götün şişirdiblər. İndi kişi ilə yaşayır. Axır zamanlarda heç arvadları ilə yaşayan da yoxdur, Bərdədə. 3 dənə pedoq var, baboş, Nəmiş, Nəmiş vabşə yaşlı kişidir, arvad eləyib özün. Bir də cücə, Bərdə Qarabağdır da. Mən talışlar, mən şəhid verirəm, Bərdədə Qalabağlılar pedoqluq eləyir orada, ha? Bərdənin kişiləri bu da arvadları ilə yatmırlar. Bərdənin kişiləri bu da o pedoqlar üçün bazarlıq eləyir, şapka ilə qoyun gətirir. Mən isə burada quru balığın kəlləsi ilə kartoşka qaynadıb yeyirəm.